Salam YouTube, Qrafon online'dır. İlk öncə izin verin, Qrafon Uduş kampaniyasından xəbər verim. Bildiyiniz kimi biz həm Qrafon YouTube kanalında, həm də Telegram kanalında səsvermə keçirdik. Səsvermənin əsas məğzi ondan ibarətdir ki, biz bilmək istəyirik, siz bu kampaniyanın davam etməyini istəyirsiniz ya yox. Bu videonun çəkildiyi dövrə qədər 38 nəfər YouTube kanalında səsvermədə iştirak edib. Bu 38 nəfərin 58% deyir ki, bu oyun kampaniyası, uduş kampaniyası dayandırılsın, 42% deyir ki, davam eləsin. Bəziləri isə iddia edirlər ki, bu uduş kampaniyasında gedən səs verməni, yəni bizim kanalda gedən səs verməni saxtalaşdırmaq mümkündür. Əgər sən bu videoya baxan düşünürsən ki, bunu saxtalaşdırmaq mümkündür, onda səs verməyə daxil ol və davam etsin bölməsini seç və salam. Hər birinizə aiddir. Qrafonun deməli qərarına əsasən bu səsvermə bir həftədə davam edəcək. Yəni ki, bir həftə ərzində həm YouTube kanalında, həm Telegram kanalımızda bu səsvermə aktiv olacaq. Səsvermədə aktiv iştirak edin. Səsvermənin nəticəsinə əsasən biz bu kampaniyanın taleyini həll edəcəyik. İndi isə xəbərlərə, daha doğrusu texno xəbərlərə başvuraq. Hazırsınızsa getdik. Elon Musk özünün senzurasız sosial şəbəkəsini yaratmağı, bir də insan beyninin Tesla Optimus robotuna köçürülməsini düşünür. Sosial şəbəkə hələ ki söz-söhbətlər səviyyəsindədir. Tesla Optimus robotunun ilk versiyası isə 2023-cü ildə istehsal olunmalıdır. Bunu Elon Musk deyib. Mən yox ha, Elon Musk deyib. Amma ki, Cybertruckla baş verən problemlərdən sonra Elon Musk'a inanmaq olar, ya yox, bunu bilmirəm. Siz deyin. Siz öz fikirlərinizi kommentlərdə yazın. Baxaq görək Musk öz robotu haqqında nə deyib. Optimus universal robot droiddir. Bu robotun əsas işi insanların xoşu gəlməyən işləri görməsidir. Təhlükəli, cansıxıcı işlər. Universal humanoid olan Optimusa sizin beyninizi yükləmək mümkün olacaq. Bizi unikal edən informasiyanı Optimusa köçürmək mümkündür. Nə bilim, bu məlumat mənə realda olan fantastik filmin ssenarisini xatırladır. Siz deyin, buna inanmaq olar ya yox? Yəni ki, bu reallaşacaq, yoxsa elə proyekt olaraq qalacaq? Cavablarınızı kommentlərdə gözləyirəm. İndi isə iApple. Yadınızdadırsa Apple şirkəti yeni SE smartfonlarına görə ümidləri çox böyük idi. Hətta analitiklərə görə Apple 50% Android istifadəçilərini SE smartfonları vasitəsilə özlərinə cəlb edəcəkdi. Amma bu baş vermədi. Apple yenə də özünə çox güvənirdi, amma nəticə fərqli oldu. 5G dəstəkli ucuz Tamagotchi əhalini, cəmaatı, alıcıları cəlb etmədi. Elə buna görə də Apple artıq iPhone SE istehsalını 10 milyon ədəd azaltmağı qərarını verib. Təqdimatdan bir ay vaxt keçməyinə baxmayaraq, Apple artıq zadniyə verir. Amma Apple bu uğursuzluğu yeni iPhone versiyalarında aradan qaldıra bilər. Deyilənlərə görə yeni iPhone seriyalarında zaryadka adapteri və qulaclı smartfon komplektindən qaytarıla bilər. Yeni iPhone 14-lərin Pro versiyaları daha maraqlı olacaq. Pro versiyalı iPhone-lar Apple arsenalından olan bütün yenilikləri əldə edəcək. Şəbəkədə artıq konseptual renderlər yayılıbdır. Monoqaşın aradan qaldırılması ilə yanaşı, kamera blokunun ölçüləri 48 megapiksellik kameralara görə böyüyəcək. Görəsən video və şəkil çəkilişlərinin keyfiyyəti necə olacaq? Çünki biz bilirik ki, böyük pikselli matrisaların əsas üstünlüyü piksellərin binningidir. Amma biz də yenə bilirik ki, iPhone-lar hər zaman həm video çəkilişlərində, həm foto çəkilişlərində çox gözəl nəticələr göstərib. Siz öz fikirlərinizi bu barədə iPhone-ların şəkil çəkmək, video çəkmək barəsində olan fikirlərinizi kommentlərdə yazın. Almasevərlər 48 megapiksellik kameralardan ləzzət aldığı zaman Motorola 200 megapiksellik kamera ilə özünü dartacaq. Görün nə boyda kamera blokundan istifadə olunacaq. Əşi, biz bilirik ki, bu Motorola'dır. Qrafon abunəçiləri bilirlər ki, nə qədər böyük matrisa olmuş olsa belə, Motorola'nın çəkdiyi şəkillər apar tullu olacaq. Yəni ki, Motorola 300 megapiksellik
fotomatrixadan istifadə eləsə də, onun proqram təminatı zaydır. Biz bilirik ki, Realme Xiaomi'nin yolunu gedir. Bu əvvəlcədən məlum idi. Amma ki, Realme o qədər yeni smartfonlar istehsal edir ki, yəni Realme konveyeri o qədər çox işləyir ki, hətta blogerlər yeni smartfonlar arasında itib batır. Ən maraqlısı isə odur ki, daha doğrusu ən gülməlisi odur ki, yeni smartfonlar köhnə smartfonlardan heç nə ilə fərqlənmir. Özünüz baxın, yaxın vaxtlarda yeni Realme 9 4G modeli təqdim olunacaq. 5G modeli əvvəldən təqdim olunub. Özündən əvvəlki modellərdən bu smartfonun kamera modulları ilə fərqlənəcək. Əvvəlki 64 megapiksellik idisə, yeni smartfon 108 megapiksellik olacaq. Smartfona Helio G96 prosesoru buna imkan verəcək. Əvvəllər Xiaomi belə işləri görürdü. Məsələn, Redmi Note 11S, Redmi Note 10S-dən demək olar ki, heç nə ilə fərqlənmir. Yaxşı. Və niyə istehsal edirsən? Bax, əsas sual budur. Realme özünün planşetini təqdim edib. Realme Pad Mini. Kiçik ekranlı planşetin istehsalı ideyası əladır. Amma planşet işliyi isə Realme niyə axı Unisoc? Niyə heç kimə lazım olmayan Unisoc prosesorundan istifadə etmirsən? Bu elə Realme-nin C seriyalı ultra aşağı büdcəli smartfonlarına da aiddir. Zənnimcə bu smartfonlar apart tulladır. İndi isə Vivo'nun qatlanan smartfonları haqqında məlumat verim. Vivo Samsung'un Z seriyası yolunu gedir. Yeri gəlmişkən onu deyim ki, Avropada Samsung Z seriyalı qatlanan smartfonların adında Z hərfindən imtina edib. Bunun nə ilə bağlı olduğunu siz daha yaxşı bilirsiniz. Vivo X Fold smartfonu həm daxili, həm xarici displeylidir. Amma texniki tərəfdən maksimal komplektasiyalıdır. Bütün parametrlər sizin gözünüzün qabağındadır. Vivo öz qatlanan smartfonlarını aprelin 11-də təqdim etməyi düşünür. Qiymətinə gəldikdə isə bu axı Vivo'dur. Qiymətlər də 100% kosmik olacaq. 100%. Əgər yadınızdadırsa, Samsung və Apple öz device'larının sürətini süni azaldırdılar proqram təminatı ilə. Bununla bağlı alıcılar etirazlar bildirdilər və Apple müəyyən qədər təzminatlar da ödədi. Əgər o yadınızdadırsa. İndi isə Xiaomi, Apple və Samsung'un yolunu gedir. Və başlayıb öz device'larının, flagman device'larının sürətini süni azaldır. Geekbench istehsalçılardan biri sübut edib ki, tətbiqlərdən asılı olaraq smartfon işi zəiflədir. Məsələn, Fortnite, Genshin Impact oyunlarında smartfon prosesorunun işinin maksimum olmasını əngəlləyir. O bunu necə sübut edib? O sadəcə olaraq Geekbench tətbiqinin adını Fortnite ilə əvəz edərək nəticələri müqayisə edib. Xiaomi bunu etməyə məcbur olub. Xiaomi-ni məcbur edən isə əlbəttə ki, Qualcomm-un yeni əjdahasıdır. Daha doğrusu, bu prosesorun təndir kimi qızması. İndiki dövrdə ən normal prosesor Snapdragon 870 prosesorudur. Qızması normal, gücü maksimal. Yəni normal işləyir. Onda deyin görün, 8 Gen 1 prosesoru nəyimizə lazımdır? Əgər onun maksimal gücünü istifadə edə bilmiriksə, süni olaraq smartfon həmən gücü əngəlləyirsə, onda nəyə görə bunu istehsal edirlər? Zənnimcə bu Qualcomm-un marketoloqlarının uğursuzluğudur. Yəni ki, bomba reklam elədilər, nəticədə nə? Qaynar bir təndir. Kimə lazımdır bu prosesor? Mənə lazım deyil. Sizə lazımdır. Xiaomi-nin 2-3 aya təqdim edəcəyi Mi 12 Ultra smartfonlarında da eyni problemlər olacaq. Bundan 100% əminəm. Kstati, indi əminliklə demək olar ki, bu smartfon Leica optikası ilə istehsal olunacaq. Bu məlumatı Xiaomi UI-dan olan uşaqlar təsdiqləyib. Onlar MIUI sistem kodlarında Leica adını görə biliblər. Zənnimcə bizi 1-2 ay müddətinə çox maraqlı device'lar gözləyir. Gözləyək. Vəssalam, bugünlük bu qədər. Video xoşunuza gəldisə, like edirsiniz. Nə xoşunuza gəlmədisə, kommentlərdə yazırsınız. Bilin ki, biz sizin kommentləri sevərək oxuyuruq və elə sevərək də cavab veririk. Kanalımıza abunə olmağı unutmursunuz. Sizi Qrafonun digər sosial şəbəkələrində olan səhifələrinə
dəvət edirəm. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmağa.